Əziz dostlar, hər ötən gün bizi ən böyük idman arzusu olan İslam həmrəli oyunlarına daha da yaxınlaşdırır. Azərbaycanın hər bir ilçəsində bu ab-u hava var, biz isə bugün Nizami Ordu gəlim Gəncədəyik. Bugün Gəncədə, əsas meydanda hamı bərabər toplaşıb, 6000-dən çox gənclər toplaşıb ki, İslam həmrəli oyunlarının logosunu canlı-canlı yaratsınlar. Bax burada mənim dostlarımdan, Gəncədən, bütün İslam həmrəli oyunlarının idmançılarına, azərkeşlərinə, hamıya atəşli!